Lənkəranda İslam həmrəyliyinin təbliqi və təşviqində medianın rolu mövzusunda konfrans keçirilib. Konfransda prezident yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun icraçı direktoru Vüqar Səfərli, Lənkəran şəhər icra hakimiyyətinin başçı táliq Qaraşov, dini qurumlarla iş üzrə dövlət komitəsinin sədri müavinindən Gündüz İsmayilov, Azərbaycan Respublikasının millətlərarası multikulturalizm və dini məsələlər üzrə dövlət məsləhət xidmətinin aparıcı mütəxəssisi Ceyhun Məmmədov, Lənkəranda fəaliyyət göstərən media işçiləri və iş məqam aytdı məndilərə iştirak ediblər. Tədbiri giriş sözü ilə Talih Qaraşov açaraq tolerantlıq ənənələri və multikultural dəyərlər barədə iştirakçılara geniş məlumat verib. Vüqar Səfərlilə isə çıxışında İslam həmrəyliyinin təbliğində medianın rolunu yüksək dəyərləndirərək İslam dininin mahiyyətinin olduğu kimi çatdırılmasının vacibliyini qeyd edib. Din media münasibətlərinin cəmiyyət üçün olduqca həssas məsələ olduğunu qeyd edən Vüqar Səfərlilə jurnalistləri bu mövzuda yazarkən daha diqqətli olmağa çağırib.